tam ne oldu? Bir dene başa salın deyin. Mənim Müsəttər Bəhlizadə 23-də Binəqədi rayonunda şəxsi bura kupçalı yerimdir. Mən həmin bu kupçalı yerimi Əmlak Komitəsinin sədri Kərəm müəllim o dövrdə getmişəm ki, mənim 3 qız evladım var. Mənim oğlum yoxdur, xahiş edirəm, mənə şərait yaradın, mən kupça alım, burada oturum, pərdə salonu ilə məşğul olum. Mənim işim budur, texnologam. Mən ona çox minnətdaram ki, mənə verib. Mən 13 ildir burada oturub işləyirəm. Başımı salmışam aşağı. Gəlib işimi görüb gedirəm. Pərdə alqı satqısı ilə məşğulam. Bunlar da bu şirkət, bu tikinti dedilər ki, söküntüdür. Söküntü olmalıdır. 5 mərtəbə ofşit eləyirdi. Qaçqınları çıxartdılar. Dedilər ki, sökürük. Dedim, mən lap yaxşı. Mənə verirlər 68 min kompensasiya. Mən də deyirəm, mən istəmirəm. Mənə buralardan dedim, yerimi verin. Öz yerimdən yer istəyirəm. Dedi ki, yer vermirik. Bir mənalı bilin ki, bu yer ya 6 milyon verəsən, bütöv verəcəm sənə. Vüsal müəllim dedi, bax şirkətin yəsi, mənim vəkilimin yanında. Ya da ki, yer vermirik. Dedim, ev yox. Dedi, olar, onda sənə bu qarşı tərəfdən yer alıq. Dedim, bəli, olar. Getdilər, danışdılar. Biri 160 minə dedi, biri 200 minə dedi. Hələ qeyri yaşayış kimi evi satırlar elə. Mən dedim, bəlkə siz elə 20 min alasınız. Mənim nə işimə qalıdır? Mənim gücüm çatmır almağa. Məni buradan götürün, mən çörək pulu qazanırım gündəlik. Keçim orada pulumu qazanım. Dedilər ki, yaxşı. Deməli, mənim başımı belə alladı. Alladı, bir də getmişəm dünənləri, bacımın oğlu. Əməliyyat olundu. Getmişəm cərrahiyyədəyəm. Orada bax indi də xəstəxanada deyilə həmin uşaq dünənləri mən xəstəxanada olmuşam. Dünən mən xəstəxanada olmaqdan istifadə edib bunu söküblər. İndi uşaq xəstəxanada deyilə. Mən xahiş edirəm. Mən ayın 3-ü Mehriban xanımın qəbulunda olmuşam. Ayın 10-u inzibati məhkəməmdir. Bunun qərarı olmadan söküblər. Polislər də gəlmişəm, durub bunların başının üstündə söydürürlər. Xahiş edirəm mənə kömək edin. Mənim bütün məktublarım baş prokurorluq Daxili İşlər Naziri Eyvaz, şey, Ümid VGM şirkətidir, Vüsal müəllimdir, Vüsal Quliyevdir, Vüsal Quliyevdir, bura baxan, xahiş edirəm, bütün, bax, Bakı icra hakimiyyətinə vermişəm, bütün də qurumlara vermişəm, mənim kimi 3 qız olan ananı qaldırdılar prezidentin üstünə, mənim son ümidim prezidentdir, mən Mehriban xanımı da o günləri getmişəm, qəbulunda prezident aparatına məni qəbul ediblər, koçda qəbul ediblər, bunlar gözləmədilər ki, həmin ayın onu inzibati məhkəmən olsun, məhkəmənin qərarı olmadan gəlmişəm, səhər qapımı açıram ki, məni bu günə qoyub, mallarımı da yığdırırlar polislərlə, fəylələrindən ora, xahiş edirəm. Bəli, bəli, bəli. Polis iştirak edirdilər burada, polis işçiləri. Bəli. Sənə səbirli olun. Xalalı bir dənə danış. Xala 102-də. Alo. Alo. Ay xanım, bizə zəng eləmişik, gəlib çıxan yoxdur bu Səttar Bəhlizadə 23-ə Binəqədi rayonunda. Belə şey olar, mənim ta ümid yerim orada axı. Xanım müəllim, oradan mənə zəng eləyirlər, deyirəm, bəs yox, xəbəriniz yoxdur, gəlmişəm, polislər durub burada sökülür. Belə şey olar, şirkət yəsi, kimin pulu var, belə olar, mənim kimisi prezidentin üstünə qaldırır. Mənim şəxsi kupçalı yerimi söküb bugünə qoyarlar. Dünən mən əməliyyat da olmuşam cərrahiyyədə, mənim balam əməliyyat olur, yoxlanırsın onun hamısı. Mən orada olmaqla mənim yerimi söküblər, belə şey olar, mənim kupçalı yerimdir. Şəxsi əmlakımdır, mənim işim məhkəmədədir. Ayın onu, mənim inzibati məhkəməm olmalıdır. Mən Mehriban xanımın qəbulunda olmuşam, ayın üçü belə şey olar. Bəstərində, verin gəlsinlər də polislər, belə şey olar, mənimi qorumalıdırlar, gedib şirkət yəsin, yox. Tam nə oldu, bir dənə başa salın, deyək. Deməli...